Ata və oğul. Bütün bunları sən yatandan sonra yazıram. Biraz əvvəl oturub qəzet oxuyurdum. Birdən özümü günahkar hiss etdim və qalxıb sənin otağına gəldim. Balaca əlini yanağına söykəmişdin. Tərdən saçların islanıb alnına yapışmışdı. Səhər məktəbə gedərkən yenə üstünə qışqırdım. Üzünü yaxşı yumadın. Ayaqqabıların da kirpas içində idi. Hələ bu azmış kimi səhər yeməyində süfrənin üzərinə çay da dağıtmışdım. Bütün bunlar məni əməlli başlı həvsələdən çıxarmışdı. Mən işə, sən məktəbə getmək üçün evdən çıxdıq. Sən mənə yaxşı yol atacan dedin. Mən isə sağ ol oğulcan demək əvəzinə düz yeri belini əymə deyərək üstünə qışqırdım. Axşam işdən qayıdanda səni küçədə gördüm. Toz torpaq içində uşaqlarla oynayırdın. Ayaqqabılarını da bulamışdın. Bu dəfə də yoldaşlarının yanında səni utandırdım. Axşam yeməkdən sonra otağıma çəkiləndə ürkə-ürkə yanıma gəldin. Mən isə sərt bir şəkildə "Nə var, nə istəyirsən?" deyə soruşdum. Heç bir şey deməyib yanıma gəldin. Qollarını boynuma dolayıb məni öpdün. Mənim soyuqluğum Allahın sən o kiçik ürəyinə verdiyi sevgini doldura bilməmişdi. Hə oğlum, sən yatandan bir qədər sonra qəzet əlimdən sürüşüb düşdü. Sanki yuxuda idim və oyandım. Deyəsən, yerli yersiz qışqırmağıma adət etmişdim. Səni sevirdim, ancaq uşaq olduğunu unutmuşdum. Həmişə sənə böyük gözü ilə baxmışdım. Ancaq indi sənə baxıram və nə qədər balaca olduğunu görürəm. Halbuki mən səndən çox şey istəmişdim. Həm də lazım olandan çox şey.